Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün Safırdalan şəhərində belə bir 3 otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Burayımızın həyətidir, belə bir həyəti var. Qazı, su, işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdə olan ev. Burayımızın dəhlizidir. Dəhlizdən solda yerləşir evimizin sanitar qovşağı. Burayımızın sanitar qovşağıdır. Burada solda yerləşir evimizin mətbəxi. Gördüyünüz kimi mətbəx də normal ölçüdədir. Buraya evimizin qonaq otağıdır. Burada yerləşir evimizin ikinci otağı. Bura evimizin digər otağıdır. Yeri laminatlı divarlarına boy vurulub, bütün otaqlarda kombi xətti çəkilir. Yerləşdiyi yer Xırdalanda Avropa yaşayış kompleksinə yaxın bir ərazidə yerləşir. 3 otaqlı start qiymət 55 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək satılmasında yardımçı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.